bu modelimizin açıq formasını göstərim sizə. Bunlar pencəyaltıdır. Ağı da var, qarası da var. Baxın, ağı buradadır. Rəzmir gedir M, L, XL. Mən indi XL rəzmiri açıram. Pencəyaltı üçün çox gözəl modeldir. Baxın. Çok güzel, super modeldir. Baxın. Bu modelin ağı da var, qarası da var. Bu arka hissəsidir, bu ön hissəsidir. Çok güzel pencəyaltı modeldir. Baxın, bu modelin də qarası da var, ağı da var. Bu ağıdır, bu da qarası. Rəzmir gelir M, L, XL. Bu da pencəyaltı modeldir. Baxın. Qabağı qaşlı modeldir. Qabağı düzdür. Arxası da düzdür. Qaşı tökülmür. Modal materialdır. Rəzmir gedir. M, L, XL. Bir de belə bir pencəyaltı modelimiz var. Bunun iki rəngi var. Bordovu və pəmbə rəngi var. Bordovusunu göstərək. Qabağı düz aval modeldir. Baxın. Pencəyaltı üçün super modeldir. Əynində çox gözəl qalır. Materialda pambıqdır.